Üç şey dərəcəli tənliklər. Məlumdur ki, 3-cü və 4-cü dərəcəli tənliklərin köklərini əmsallarından asılı şəkildə ifadə edən düsturlar mürəkkəb şəkildədir. Onlar orta məktəbdə keçilmir. 5 və bundan yuxarı dərəcəli tənliklərin köklərini isə əmsallarından asılı şəkildə ifadə edən düstur yoxdur. Ona görə də belə tənlikləri həll etmək üçün uyğun əvəzləmə ilə dərcələrini aşağı salmaq üsulundan çox istifadə olunur. Misallar əsasında bunlardan bir neçəsinə baxaq. A. Bir kvadrat tənliklər. ax^2 + bx + c = 0 şəklində olan tənliklərə bir kvadrat tənliklər deyilir. Burada a fərqli də 0 olmaqla a, b, c məlum ədədlərdir. Bu tənliklər y = x^2 əvəzləməsinin köməyi ilə həll edilir. Məsələn, x to 4 - 8x2 - 9 = 0 tənliyinin neçə həqiqi kökü var? x2 = y əvəzləməsini edək. Onda y2 - 8y - 9 = 0 alar. Bu tənliyin kökləri y1 = -1, y2 = 9-dur. x2 fərqlidir -1 olduğuna görə Yalnız x^2 = 9 tənliyindən istifadə edirik. Onda x1 = -3 və x2 = 3 olar. Cavab C variantıdır. Daha ümumi şəkildə ax^2 + bx + c = 0 şəklində tənliklər y = x^n əvəzləməsi ilə həll edilir. 2 Simetrik ternihler. AX kubu üstte gelsin, BX kvadrat üstte gelsin, BX üstte gelsin, A beraber 0 Veya AX kubu üstte gelsin, BX kvadrat üstte gelsin, BX minus A beraber 0 Şeklinde ternihler 3 tertipli simetrik ternihler adlanır. Burada A ferdi de sıfırdır. Misal. 3x³ - 13x² + ax - 13x - 3 tənliyinin kökləri x1, x2 və x3 olarsa, onda bu köklərin modulları cəmini tapın. Həlli. Bu növtənliklər bütün hallarda kökləri x1 = 1 və ya x2 = -1 olur. Buradan -1 və 1 sərbəst hədlərin dönənləridir. Quruqlara ayırmaqla biz x-1 vırılası mütərizə içərisində 3x kvadrat minus 10x üstü 3 0 tənliyini alarıq. Sonuncu kvadrat tənliyin kökləri 3'de 1 ve 3'dür. Beləliklə, verilmiş kub tənliyin kökləri x1 de 1, x2 bərabər 3'de 1 ve x3 de 3'tür. Bu halda köklərin modulları cəmi 1/3 üstə gəlsin 1/3 üstə gəlsin üç o da bərabərdir 4 tam 1/3 və ya 13 olar. J. Qayıtma tənlikləri. λ, a, b, c verilən ədədlər olub. a fərqidir 0 olduqda ax üstə 4 üstə gəlsin bx kubu üstə gəlsin cx kvadrat üstə gəlsin λbx üstə gəlsin λ kvadrat a bərabər 0. şeklinde tenlik dört tertipli kayıtma tenliğidir. x beraber sıfır tenliğin kökü olmadığı için tenliğin her tarafını x kvadratına bölmeyi olar. Onda a x kvadrat üste gelsin, b x üste gelsin, s üste gelsin, lambda b bölünsün, x üste gelsin, lambda kvadrat a bölünsün, x kvadrat beraber sıfır alır. Buradan a varılsın mülterze içerisinde x üste gelsin lambda bölünsün, x'in kvadratı üstte gelsin B vurulsun mütevze içerisinde x üstte gelsin lambda bölünsün x üstte gelsin C minus 2 a lambda beraber 0 tenliği alınır. Eğer burada x üstte gelsin lambda bölünsün x beraber y evazlemesi aparsak a y üstte gelsin B y üstte gelsin C beraberdir 2 a lambda kvadrat tenliğini almış olarak. Buna ait numarayı gösterelim. Tutak ki 2x üstte 4 üstte gelsin 3x kubu, minus 13x kvadrat, minus 6x üstte gelsin 8 beraber 0 tenliğini halletmek lazımdır. x beraber 0 bu tenliğin kökü olmadığı için onda tenliğin her iki tarafını x kvadratına bölmek olar. Bu halda biz 2x kvadrat üstte gelsin 3x minus 13 Minus 6 bölünsün x üstte gelsin 8 bölünsün x kvadrat beraber 0 tenliğini alalım. Bu tenliği 2 vırılsın mütevzi içerisinde x kvadrat üstte gelsin 4 bölünsün x kvadrat üstte gelsin 3 vırılsın x minus 2 bölünsün x minus 13 beraber 0 tenliği şeklinde gösterelim. Burada x çıkılsın 2 bölünsün x beraber de y evezlemesi yaparsak onda... x² üstə gəlsin 4 bölünsün x² bərabərdir y² üstə gəlsin 4 şəklində olar. Onda verilmiş kvadrat tənlik 2y² + 3y - 5 = 0 olur. Bu tənliyi həll etsək y1 = 1 və y2 = -2/5 alarıq. İndi verilmiş məsələnin həlli x - 2 bölünsün x bərabərdir -1 və x - bölünsü 2 bölünsün x = -2/5 kvadrat tənliyinin həllinə gətirilir. 1-ci tənliyin həlli -1/2, 2-ci tənliyin həlli -5 + -√57/4 olur. İndi növbətini misallara baxaq. 3x bölünsün x² - 2x + 4 üstə gəlsin 4x bölünsün x2 - 6 + 4 = 2-y. Bu tənliyin kökləri cəmini tapmaq lazımdır. Həlli. Əgər biz bu tənliyin məxrəcdən azad etsək, onda 4-cü dərəcəli tənlik alınar. Ona görə onu başqa üsulla həll edəcəyik. Hər iki tərəfin sürət və məxrəcini x-ə bölsək, 3 bölünsün x minus 2 üstte gelsin 4 bölünsün x üste gelsin 4 bölünsün x minus 1 üste gelsin 4 bölünsün x beraber 2 alınır. Burada x üste gelsin 4 bölünsün x'i 3 bölünsün y minus 2 üste gelsin 4 bölünsün y minus 1 beraber 2 alarız. Sağda çevirmelerden sonra buradan 2y kvadrat minus 13y üstte gelsin. 15 beraber 0. Buradan da y 1 beraber 5, y 2 beraber 2 de 3 alınır. Bilelikle x üstte gelsin 4 bölünsün x beraber 5 ve x üstte gelsin 4 bölünsün x beraber 2 de 3 denklemleri alınır. Birinci tenlikten x 1 beraber 1, x 2 beraber 4 alınır. İkinci tenliğin hali ise yoktur. Bilelikle x 1 üstte gelsin x 2 beraberdir. 1 üste gelsin 4 o da beraberdi 5 alınır. Cevap D variantıdır.